Salam, hər vaxtınız xeyir, hörmətli televiziya tamaşaçıları. Müasir Cəmiyyət və İslam verilişi yenidən efirdədir. Bugün biz İslam və terror mövzusunu müzakirə edəcəyik. Bizim bugünkü qonaqlarımız islamevi.az saytının rəhbəri İlahiyyatçı Yaşar Qurbanov və İnan Pluralizm Mərkəzinin rəhbəri Vahid Qazidir. Xoş gəlmisiniz. İstəyirdim ki, söhbətimizi elə Yaşar müəllimlə başlayaq. Yaşar müəllim, sizcə nəyə görə xüsusən də son illər İslamın adı terrorla hallanır? İslamın adının terrorla hallanması ondan ibarət ki, bəzi özlərini müsəlman adlandıran bəzi təşkilatlar və ya şəxslər terror hadisəsi törədəndə bunu İslam adına ediblər. Yəni, sanki bunu İslamda buyurulub, bu Allahın əmridir və ya bu müqəddəs cihaddır. Bu kimi təqdim olunub, əfsus olsun ki, bütün yəni, dünyada demək olar ki, çox, yəni, sadəcə qərb dünyası yox, çox ölkələrdə bunu İslam və terror, İslamın artıq bu formada təqdim edilir və müsəlmanlarda da belə bir özünü müdafiə yaranıb ki, yəni İslam terrordan uzaqdır olduğunu qeyd etmək üçün artıq bu sahədə kitablar yazılıb, verilişlər təşkil olunub. Buna görə də çox adı hallanır ki, terrorun İslamdan yaxından uzaqdan əlaqəsi yoxdur. Yəni İslam dini əksinə terroru yer üzərində fitnə fəsad törədməyi lənətləyib. Vahid müəllim, bəs sizcə nəyə görə İslamın adı terrorla hallanır? Dünyada bir təhlükə olmalıdır, yəni dünyanın yaşaması üçün. 20-ci əsrin əvvəldən baxsaq, təsəvvür edin ki, o inqilablar dövrü başladı, faşizm bir təhlükə idi, beynəlxalq qafalar bu təhlükə ilə məşğul idi. Sonra faşizm sıradan çıxdı, səhnədən getdi, soyuq müharibə dövrü başladı və kommunizm cin şayəti kimi obrazı yaradıldı və elə idi əslində qalsın. Amma təhlükə olaraq, global təhlükə kimi, var idi və buna mübarizə adı altında böyük işlər görülürdü, böyük siyasətlər yürüdülürdü. Ötən əsrin sonlarında kommunizm də bu səhnədən çəkildi və bunun yerini nə nəsə doldurmaq lazım idi. Mən bunu təxəyyül kimi deyirəm, mən dəqiq dogma deyil, amma mən belə görürəm ki, bu səhnədə yeri boş qalıb, nə nəsə doldurulmalı idi və bunun üçün ən gözəl elə yerinə qoyulası. Yəni, demək ki, siz beyinləri məşğul etmək üçün sadəcə bir mövzudur. Tək beyinlərdən getmir söhbət. Əgər fikir verirsə, son 10-15 ildə, yəni birinci o İraqın Küveytə müharibəsindən üzvləri yeni bir sistem, yeni bir dünyada yeni bir münasibətlər formalaşır və bu münasibətlər kontekstindən bu bütün proseslər başa davam edir. Demək istəyirəm odur ki, əgər İslam adında bir təhlükə olmasaydı belə, başqa adda nəsə bir şey tapıb çıxaracaqlar. Yaşar müəllim, bəs İslamın yazılı mənbələrində terrora zid olan hansı məqamlar var? Terrora zid, yəni Quran-ı Kərimdə bir çox ayələr var. Yəni, yer üzərində fitnə fəsad törədməyin, bir insanı öldürmək olmaz. Yəni, bu ayələrin mən bir neçəsini qeyd etmək istəyərim. Yəni, altta Quran-ı Kərimdə buyurur, bu Əl-Maidə surəsi 32-ci ayədə ki, وَمَنْ اِنَّهُ مَنْ قَتَلَ نَفْسًا بِغَيْرِنَا فَسَادٍ فِي الْأَرْضِ فَكَأَنَّمَا قَتَلَ النَّاسَ جَمِيعًا Yəni, kim bir insanı günahsız yerə, səbəbsiz yerə, heç nədən, yəni bir insanı qətl eləyərsə, öldürərsə, yəni buna terror da daxildir və ya şəxsə təcavüzdir. Elə bil ki, yer üzərində bütün insanları öldürmüş kimsələr. Və ya bir insan kim yaşadarsa, yəni onun yaşamasına xəstəliyi var, kömək eləyərsə, yaşamasına, həyata qayıtmasına, əl tutarsa, kömək eləyərsə, elə bil ki, bütün bəşəriyyəti yaşatmış kimidir, deyə Allah Əl-Məidə surəsində buyurur. Yəni bu ayələr hamısı buna dəlildir. Sadəcə, mən tələbə olduğum illərdə 90-neçənci, 94-90-cı, artıq bu söz çox işlənmirdi İslam terror məsələləri. Sonralar artıq belə bir hadisələr baş verəndən sonra və ya Vahid müəllim qeyd etdiyi kimi bu məsələ baş verəndən sonra başladılar Quran-ı Kərimdəki mövcud ayələri, hansı ki, yer üzərində fitnə fəsad törədməyin, insanları öldürməyin, intihar etməyi barəsində misal üçün bəzi məsələlər var toxunarıq. Bunu dəlil gətirdilər ki, yəni İslam dini terrorun əleyhinədir, İslam dini əksinə bunu qadağan edir. Həmçinin Quran-ı Kərimdə bir çox ayələr var, Allah təala insanlara pis işlər görməyi qadağan eləyib, insanlara zülm etmək, əzab əziyyət verməyi, qəddarlığı, öldürmək, bütün bu ayələr. Altı Quran-ı Kərimdə bir çox gözəl ayə var, buyurur ki, hətta deyir ki, vallədinə yanqudun əhdəllah min bəd misaq. O kəsər ki, Allahla bağladıqları əhdi pozarlar. Allahla bağladıqları əhd nədir? Ayə açıqlayır ki, və yaxtəunə mə əmərəllahu bihi ən yusər.
Allah Teala'nın yaxınlaşdırılmasını əmr etdiyi, yaxınlıq əlaqələrini pozarlar və yer üzərində fitnə fəsad törədərlər. Fitnə fəsad nədir? Yəni ayın açığı ki, insanlara təcavüz eləmək, terror, insanları öldürmək, ulaikə lahumul lənə və lahum suudər. Yəni bunu edən insanlar lənətləri və onların axirətdə düşəcəyi yerdə çox pis yerdir. Allah Teala Rəd surəsi 25-ci ayədə buyurur. Və buna bənzər çox ayələr var. Lə tufsidu fil ardı ba'da islahə. Yəni yer üzərində əminamanlığı, təhlükəsizliyi olan yerdə olduqdan sonra, yəni yaşadığın yerdə və ya başqa yerdə orada fitnə fəsad törədməyin, yer üzərində yiyin için, amma insanlara təcavüz eləməyin. Bir çox ayələr var. Yəni bu ayələri saymaqla qutarmaq olmaz. Çox ayələr. Bütün bu ayələri İslam alimləri dəlil gətirdilər ki, yəni həqiqətən də İslam dini terrorun, yəni terror deməsə vəhşiliyin, insanları qətl etməyin. Ancaq Yaşar müəllim, Quranda bəzi ayələr var ki, müxtəlif cür yorumlanır. Hətta belə deyək, terrorun lehinə yorumlayanlar da var. Bu haqda biz danışarıq. Mən istərdim ki, Vahid müəllimə başqa bir sual verim. Bəs nəyə görə başqa dinlər yox, məhz İslamın adı terrorla hallanır? Əgər diqqətlə araşdırsa bütün dinlər, yəni bu araşdırılıb təbii ki, mən iqraçı deyiləm. Bütün İbrahim dinlərində oxşar cəhətlər, fərqli cəhətlərdən qatar çoxdur. Yəni bunlar səmavi dinlərdir. Bunlara məşhur sözü 10 qadağa var. Siz məndən daha yaxşı bilirsiniz. Nədir bu? Hamısında var bunlar. Bəli. Yalan danışma, oğurluq etmə, zinalıq etmə, öldürmə və s. və s. bu tür şeylər götürəndə. Bunlar hamısı bütün bu dillərin hər birində vardır. Təkrar qayıdıram həmin məsələyə. Və bu bunu tarixinə baxanda görürsən ki, bu tarixi şərtdə deyil. Elə siyasi terrorun tarixi də Avropadan başlayır. Yəni İslamın olmadığı yerdən başlayır. Əgər söhbət terroru biz araşdırırıqsa məsələsin, İslamdan kənardadır bunun müstəvisi. Mövzuna bağlı bizim bir sorğumuz var. Biz əhaliyə belə bir sual vermişik ki, nəyə görə sizcə İslamın adı terrorla hallanır? Görək cavablarımız necə olubdur? Necə hesab edirsən, nə üçün İslamın adı terrorla bir hallanır? O, mənə elə gəlir ki, yanlış maarifləndirmə ilə əlaqədərdir. Məsələn, İnternetdə İslam yazanda doğru məlumatlar tapmaq qeyri-mümkündür. Sadəcə insanlar İslamı ötəri nəzərdən düşünürlər və ötəri nəzərdən ona nəzər yetirərək özləri gördüyü kimi, istədikləri kimi başa düşürlər. Əslində isə İslamın mahiyyətinə vardıqda İslam barış dinidir, İslam sülh dinidir, İslam bütün dinlərlə tolerantlıq, yəni ki, bərabərlikdə yaşanılmasını öyrədən bir dindir. Maarifləndirmə, İslam əsasən dünyada düzgün təbliğ olunmur. Ona görə. Məncə İslam düzgün təbliğ olunmur, yetər qədər təbliğ olunmur bu yüzdən. Həm də ki, İslama qarşı bir çox doğru siyasət yürüdülmür, dinlə qarışdırılır siyasət. Bildiyimiz kimi Qurani Kərim ən ideal, ondan sonra ən demək olar ki, sosial olaraq insanların münasibətlərini tənzimləyən ən üstün kitabdır. Amma buna baxmayaraq İslamı terror kimi anırlarsa, bunlar onların ümumiyyətlə o müxtəlif qrupların bir siyasətidir. Yəni bunlar İslam'a, müsəlmançılığa, yəni daha doğrusu müsəlman əhaliyə qarşı yönəlmiş bir təhdid kimi də bunu algılamaq olar. Məsələ burada İslam olduğu kimi təbliğ eləmirlər. Ona görə də hər hansı bir yerdə azadlıq uğrunda baş qaldıran bir adamı terrorist kimi qiymətləndirirlər. Bu dünyada İslam'a qarşı olan hücumdur. İslam'a qarşı, İslam millətinə qarşı olan hücumdur ki, belə adlandırılır. Mən bir şey qeyd etmək istəyərdim. Peyğəmbərimiz onun hədislərində bəzi qrupların olacağına işarələr var. Yəni İslam dinində dini terimdə buna əl-xavariclər deyirlər. Hədisləri Peyğəmbər misalına yəni özü qeyd edib əl-xavaric adlandırıb. Xavariclər yəni dindən çıxanlar. Yəni dindən istifadə edənlər, amma əslində onlar özlərini dindar kimi göstərənlər, hətta ibadət də edənlər, hətta hədislərdə bu vardı. Amma onları xavaric adlandırıb, dindən çıxanı adlandırıb. Peyğəmbərimizin dönəmində bu yox idi qəti olaraq. Sadəcə xəlifələrin dövründə bu qruplar baş qaldırmağa başladı. Bunlar Peyğəmbərimiz buyurur ki, vaxt gələcək ki, gənclər içərisində, hətta hədislərdə buyurur ki, gənclər o gənclər ki, deyir, Qurani Kərimi oxuyacaqlar, amma Qurani Kərim deyir, hədislərdə belə gəlir, boğazlarından içəri getməyəcək. Yəni sadəcə Qurani Kərimi oxuyacaqlar özləri anladığı formada, Qurani Kərimin şərhinə, izahına baxmadan Peyğəmbərimiz bunu necə anladıb, Peyğəmbərimizin yanını necə anlayıb bunu, İslam alimi necə anladıb, özləri hökm çıxardaraq yaxtulunu əhlül İslam, hətta buyurur ki, başqa dinlərə toxunmayacaq, amma əsas olan hədəfi müsəlmanları öldürmək olacaq. Və sorğuda da daha çox qeyd olundu ki, dini maarifləndirmə çox azdır. Razılaşırsınızmı bu iddialarla Vahid müəllim? Yəni bizdə dini maarifləndirmə çox aşağı səviyyədədir. Ona görə də insanlar İslamı yanlış başa düşürlər.
Təbii, əlbəttə. İndi ictimaiyyət arasında aparmışsınız bu sorğunu və ictimaiyyət də güzgüdür bu məsələlərdə. Mən də buna razıyam. Bu tək indinin problemi deyil. Ümumiyyətcə, İslam özünün bir çox bir intibah dövrünü yaşadığı dövr olubdur, təxminən 1000 il bundan əvvəl. Siz təsəvvür edin ki, dünyanı heyrətləndirəcək bir çox sürətlə inkişaf yolu keçdi. Sadəcə o müəyyən dövrdə qırıldı. Qırıldı və estafet belə deyərsək keçdi qərb, yəni Avropa üstünə. Həmin dövrdən üzvbəri isə İslamda, əgər baxsaq, yəni İslam dünyasında bu bir qəbul olunması bir haldır ki, belə də əslində qalsa. Bir gerilənmələr vardı. Bunun səbəbləri çox ola bilər. Müxtəlif səbəblər deyə bilərlər. Məsələn, İndi mən o şərq və qərb inkişafından danışmıraq burada. Yəni, Belinskidə deyilsən, məşhur sözü vardır ki, mədəniyyət şərqdə doğuldu, amma qərbdə addımladı. Bu cür sözlər, bu cür titlər çoxdur istifadə olunur. Siz daha çox hansı səbəblərlə razılaşırsınız? Səbəblər kökündən baxanda siyasətlə, yəni dövlətlə dinin bir yerdə olması ki, məsələsi ki var. Yəni baxın, Avropa nə vaxt inkişafa başladı? Dindən uzaqlaşdı. Yəni söhbət dindən uzaqlaşmaqdan getmir. Dövlətlə dinin ayrılması bu proseslər. İndi biz tutaq ki, deyirik, məsələn, xaricdə olanda biz konferanslar, məsələn, xarici adamlar, məsələn, söhbətlərimizə deyirlər ki, sizin dində problem var. İndi bizim belə götürsək əgər, təbii ki, razılaşmamaqlar, dinimizin problemli erası yaşayırıq, dövrüm yaşayırıq əgər biz. Gördür, müəyyən etapdan keçilməlidir bunlar. Və bunun da kökündə yeni maarif məsələsidir. Yəni o dini maarifləndirməyə aparmalıdır vaitmən. Bu yalnız dini icmalar nöqtəsinə düşür. Bilirsiniz, dini icmalar, bax, din xadimləri. Əgər ki siyasətçilər, yəni siyasət yürüdənlər, söhbət istər indiki olsun, istər 100 il əvvəl, 500 il əvvəlkilər öz siyasətlərini də öz siyasətlərini yürütməkdə dindən istifadə edirlərsə, dini buna qatılırlarsa, din qatqısı varsa burada, təbii ki, həmin problemə yaranır. Və onlar artıq dini başqa şəkildə interpretasiya edirlər, özlərinə uyğun şəkildə. Səbəblər də, nəticələr də bu şəkildə çatır. Baxsaq, əgər görsək, məsələn, bizim İslam dinimizin obrazlar var da. Hə? Nədir obrazlar? Simbollar, simbollar deməli, obrazlar nədir? Yas mərasimi, qara rəng və yaxud da nəsə belə hüzünlü, bu tiplik şeylərdir. Amma baxırsan, indi o xristiyanın müxtəlif təriqətləri var. Nədir? Musiqidir, rockdur, kilsədir, rəqsdir. Sizə istəyirəm, adətən daha yəni, çox yas mərasimlərində tanıyırlar, gündəmə gəlir, söhbətdir. Və onlar da bu neçə əsrlər boyu savadsız, mən öyle deyim, savadsız insanların əlinə düşməsidir. Yəni dini bizə... Yəni 70 illik bir ateist... 70-dən də əvvəl. 70-dən əvvəl Sabir nə deyirdi o gün bizim o tədbirdə? Müzdələfər Sabir, Cəlil Məhəmməd Qulzadə o dövrdə nədən danışırlar? Ən böyük bunun istabını çəkən Müzəffərəli Axunddur. Ona görə də lazımdır ki, İslamı elmli şəkildə insanlara təqdim etsinlər. Heçimiz kütləvi informasiya vasitələrində bir maarifləndirmə işi aparsınlar, dini icmalar, bəlkə də qeyri-hökumət təşkilatları da. Baxır kim aparacaq bunu? Yenə deyirəm, ondan çox böyük əsas. İndi bizim İslam universitetimiz var Azərbaycanda. Bəli. Amma mən eşitmə görə onun magistr səviyyəsi yoxdur. Bəli. Yəni burada o təhsil alanlar... Artıq dövlət lisenziyası aldılar. Alıblar mı? Aldılar, bəli. Lisenziyası ama magistr səviyyəsini... Olacaqdır. Və təhsil insanı yönləndirən bir şeydir. Vaiz axı xaricdə dini təhsil alan ilahiyyatçılarımız da var. Olmaz mı onlardan da istifadə edək? Onlar təbii. Və niyə də olmasın ki bunlar? Amma onlar nə dərəcədə gəlib hazırdırlar bizim mövcud həmin dini 10 illərlə boyu oturuşmuş o dini bizim zümrəmi deyək, yaxud təbəqəmi deyək, onlarla münasibətlər nə? Siz xarici ölkələrdə olursunuz, Yaşar müəllim. Söhbət qeyri-İslam ölkələrindən gedir. Müsəlman kimliyiniz adətən necə qarşılanır? Ola, mən heç zaman müsəlman kimliyimi birinci gizlətmirəm. Yəni, müsəlman olmağınız necə qarşılanır? Ola, mən olduğum ölkələrdə, yəni əsasən mən şərq ölkələrində çox olmuşam, qərb ölkələrində olmuşam. Mən çox yaxşı qarşılayıblar. Əlbəttə ki, bu da yenə ortaya çıxır söhbət əsnasında. Bəzən görürsən, insanlarda o ön yargı deyirlər. Yəni, ilk öncə sənə başqa, amma söhbət əsnasında izah eləyəndə ki, İslam budur, İslamda belə şeylər var, belə, İslam belədir, çox normal qarşılayırlar. Yəni, İslamın o gözəlliklərini gözəl formada insanlara çatdıranda çox gözəl qarşılayır. Mən... Daha çox hansı suallarla rastlaşırsınız? Misal üçün, ən çox, yəni bu, mən olduğum ölkələrdə, konferanslarda, deməli, ən çox bu məsələ ortaya atırıb ki, İslamda orta yol. Bu bir, necə deyərlər, son zamanlar, hətta bu qərb ölkələrində də, misal üçün,
İngiltərə, başqa ölkələrdə də müsəlman icmaları bu məsələni ortaya atır. İslamda orta yol, əl-vasatiyyə deyirlər buna. Yəni, İslamda bütün müsəlmanlar bu orta yol məfhumuna ətrafında necə birləşməlidir ki, bütün problemləri necə həll etmək olar? Dinin içərisində olan problemlər, terror problemləri və digər problemlər. Bu əsas mənim son zamanlar iştirak etdiyim ölkələr Kuveyt olsun, Bəhreyn olsun, Qətər olsun, bu məsələlər ortaya gəlib. Yəni, əl-vasatiyyə problemi, yəni bu problemin indi ortaya çıxardırlar, hansı ki bunu çoxdan etmək lazımdır İslam alimlər. Çünki müsəlmanlar bu prinsipdən çox uzaq düşüblər.